Dünya Azərbaycanlılarının həmrəyliyi günü münasibətilə fiziki imkanları məhdud istedadlı insanlar üçün bayram tədbiri keçirilib. Tədbirdə xalq şairi Səməd Vurğunun Azərbaycan şeiri əsasında hazırlanan video çarx nümayiş olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev 50 olan şəxslərin sosial müdafiəsinin gücləndirilməsi, onların reabilitasiya və cəmiyyətə inteqrasiya imkanlarının artırılması istiqamətində görülən işlərdən danışıb. Millət vəkili Gənrə Paşayeva, Regional Hüquqi və İqtisadi Maarifləndirmə İctimai Birliyinin sədri Arzu Baxırova bu kateqoriyadan olan şəxslərin daim dövlətin qayğısı ilə əhatə olunduğunu bildiriblər. Sonra Vətən, Bayraq, Millət şeirlər antologiyasının təqdimatı olub. Tədbir çərçivəsində 50 olan şəxslərin, o cümlədən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin, sosial müəssisələrinin sakinlərinin əl işləri təqdim edilib.